Qonağımızı tanış edək sizlərlə. Dünya şöhrətli Azərbaycanlı fotoqraf Reza Diqqətini təqdim edirik. Sabahınız xeyir, xoş gəlmisiniz. Sağ olasınız, sizin də sabahınız xeyir. Xoş oldu sizi görməyə. Hər vaxtınız xeyir. Hər zaman kimi yanınızdadır kameranız. Hər anı, hər saniyəni qeydə alırsınız. Reza bəyəm, biz bu həftəmizi yalnız və yalnız səhər çağında Xarı Bülbül Musiqi Festivalına ayırmışıq. Yəni, orada çıxış eləyən bütün insanlar bizim qonağımız olublar. Hal-hazırda burada da bir nümunəni gördünüz. İndi bundan sonra da olacaq çox maraqlı musiqi nömrələri olacaq, məlumatlar olacaq. Siz birbaşa iştirak edirdiniz orada. Ölkə başçısı ilə sizin görüşünüz oldu. Çox maraqlı diyaloğunuz oldu. Bu diyaloq sözün əsli mənasında özündə böyük bir tarix yaşadırdı. Çünki sizin Şuşa ilə bağlı Şuşanın işğaldan əvvəl son günündə olan şəkillərinizi paylaşırdınız 44 günlük vətən müharibəsi dövründə. Dua edirdiniz ki, bizim sonuncu çay şəkliniz var idi Şuşada. Yenidən bu çay içiləcək. Onun ardınca 92-ci il Azərbaycan ordusu ilə bərabər çəkdirdiyiniz şəkili bir də 2020-ci ildə yeniləmişdiniz, bərabər paylaşdınız. Yəni, ümumiyyətlə, bütün insanları buradan səsləndirəm ki, Azərbaycan həqiqətlərini özündə saxlayan bir tarix var sizdə. Və sizin rəsmi Instagram səhifənizə daxil olsunlar. Baxın, bu şəkillərdən söhbət gedir ki, hal-hazırda rejissorlarımız təqdim edir. Rejissorlarımızın operativliyi inanılmaz dərəcədədir. Araz başda olmaqla hamıya təşəkkürlər. Yəni, istərdim ki, bax, bütün bu dediklərimizi dilə gətirəsiniz, danışasınız. Yenidən Şuşada olmaq, Cıdır düzündə olmaq, qalib ölkənin vətəndaşı olmaq, bu həqiqətləri dünyaya çatdırmaq. Zəməllim, görün nə qədər söhbətimiz var. Çox söz adam istərdi deyə. Mən fikir edirəm ki, hər insanın ömründə elə bir vaxtlar vardır ki, illərlə o günü, o zamanı arzu elər ki, ona çatsın. Və ona çatanda da elə bir ki, dünyası belə yeniləşibdir, özü yeniləşib, hər zat tapa bilirik. O gün o Xarı Bülbül Festivali məni doğrudan elə o günlərdən idi ki, 30 il idi mən ömrümdə onu geçirdim ki, orada olam, bunu görəm və inanmazdım ki, hətta belə bir festival geçirə bilələr. Neçə yüz nəfər bülüsüz Azərbaycanın ən önəmli rejissorları, müğənniləri, musiqiləri, hamısı orada yığışmışlar. İncəsənət xadimləri. Hamısı orada. Hətta dünyada da yaşayan Azərbaycan doğumlu olan sənətkarlar da dəvət olunmuşdur. Hamısı. Və orada bunlar elə bir enerji var idi ki, adam doğrudan elə bir ki, gənclənirdi amma, yəni ruhu şad olurdu. Belə biz adıdır da, bu cür bir məsələ idi. Və onu mən 30 il idi özümdən elə ürəyimdə aparırdım ki, bir zaman olaydı mən bu Qarabağ şəssəsini dedə üstündə eşidəm və onu eşitmək ki, ruhunu buradan alıb Natavanın qəzəli, elə o mənə dünya idi mənə. Həqiqətən, qəmli olsa da, amma xoş təəssüratlardır. Ən azından bilirik ki, bugün biz şükür hissi ilə, fəxr hissi ilə qeyd edirik ki, Şuşamızdan, Cıdır düzündən danışarkən, bəli, bax, o kadrları təqdim edirik hal-hazırda. Bunları mən çəkmişəm, bəli. Özümün. Sizin işləriniz. Nə gözəl, nə gözəl mənzərələrdir. Bütün bunlar hamısı böyük bir tarix də özündə yaşadır. Bu zaman görürsünüz, bunlar bir orada Xarı Bülbül Festivalinin stage-dən əmənədir, rəsmi göstərirdi. Amma o iki günü onun arxasında eyni bu, hamı bu cürüdür. Hamı bir oxuyurdu, sevinci bu cürləri. Mən onları da çox çəkirdim. Bilirəm, bilirəm, mən izləyirdim sizi. Bəli, bu kadrda var. Arazbarı da hazırdır Üzeyir Acbəylinin Arazbarı səslənir və bunun əvvəli də var ki, xanımlar orada skripkada dayanırlar, deyirlər ki, gəlin bir yerdə bərabər gözəl bir musiqi. Bunu məhz Reza müəllim sizi üçün ifa eləmişdilər, Arazbarı. Düzdür.
Alim Qasımovun ifası da var idi orada. Sonra yani orada olan Natiq Ritim qrupunun, sonra Fəqan var idi, Şirzad müəllim var idi. Birdən birə Qara Zurnada gözəl ifalar, yallı getmək. Yani bunların her birini yaşamış bir insan Xarı Bülbül festivalında iştirak eləmiş və arzularının Çin olduğunu yaşayan bir insan qarşımızdadır. Eyni odur. Deyirəm o festivalın arxasında bunlar hamı özünü elə bil ki 100% nə qədər var idi onu göstərdirdilər, oxuyurdular. Çoxu da mən belə minnətdarım hamısına. Məni görəndə deyirdilər ki, Rıza bəy, səndən nə istəsən oxuyan. Nə istəsən deyə. Sizə hamının sevgisi var. Çünki 44 günlük vətən müharibəsi dövründə mütəmadi olaraq bunu işıqlandırırdınız, çəkirdiniz, göstərirdiniz. Və yəni, hər şeyə görə çox sağ olun. Bir də bilirsiniz də, orada atəşfəşanlıq oldu. 44 atəşfəşan, fəşanlıq yaşandı. Bəli, o kadrlarda görürük. Mənim kadrlarım bu da sizsiz. Bəli, bəli. Ne güzel. Bunu lentə aldınız. Bəs sizin orada keçirdiyiniz hisslər nə idi? Orada da elə o tarç çalırdı. Sahib elə bir sahib. Sahib Paşazadə. Çox gözəl. Özü də o elə həmin haldakı görürsüz üzündə var idi. Mən də elə bu aləmdə onun kimi idim. Yəni o halda idim. Elə çalırdım onun kimi. Emosiyalar. Emosiyam orada elə var idi ki, bunu oxuya-oxuya, Qarabağ şəssəsini oxuya-oxuya çəkirdik bunlar, hamısı da orada. Yenidən hər kəs öz peşəsində öz hisslərini bildirirdi və çox maraqlı kadrlar alınıb. Və bizə də nə xoş ki, Xarı Bülbül festivalından olan görüntüləri tamaşaçılara təqdim edirik. Amma sizin də çəkdiyiniz hansı ki, arxa hissədə olan hər kəsin sevincini, sənətkarların belə öz sevincini musiqiyə dökməyini belə hiss edirik, görürük kadrlardan. Bəli, dostlar, biz söhbətimizi davam etdirəcəyik, amma bilirsiniz ki, mədəniyyət kanalı olduğumuzdan burada bir sıra mədəniyyət nümunələrini də Rəza bəy biz təqdim edirik tamaşaçılarımıza və siz gələndə Adilə xanım Rəxmuşina bizə gözəl bir musiqi ifadədi. Hal-hazırda isə Azərbaycan rəqs sənətinin ən gözəl incilərindən biri olan Naz Eləmə rəqsi olacaq və Naz Eləmə rəqsini də böyük məmnuniyyətlə yenidən Təbəssüm rəqs qrupu bizə təqdim eləyir və birlikdə izləyək rəqsimizi. Buyurun.
Minnətdar, minnətdarıq Nazalimə Rəqsəli Baba müəllimin yaratdığı və Azərbaycan rəqs sənətinə töhfə verdiyi ən gözəl nümunədir. Bu sonradan bir çox sənətkarlarımız, bir çox nəsillər bu gözəl rəqs nömrəsini yaşadılar və bugün də Təbəssüm Rəqs qrupunun ifasında bu gözəl nazələmə sizə təqdim olundu. İki nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzinə təşəkkürümüzü bildiririk və xoreoqraf Cabir Rızayeva da buradan sonsuz təşəkkürlər. Çox gözəl rəqs idi. Hə, Rıza müəllim, yenə də sizinlə bərabər. Siz baxırdınız da, bilmirdiniz ki, bu xanım nə gözəl, burada elə burada. Ondan oynayır, oynayır. Güzel zaman. Yəni, çox maraqlıydı. Təşəkkür edirəm. Çox maraqlı bir sual vermək istəyirəm sizə. Deməli, siz bu vətən müharibəsi dövründə unikal şəkillər tarix yaratdınız özünüz üçün. Bu şəkillər nə vaxtsa, haradasa üzə çıxacaqmı və yaxud hansısa bir layihə varmı, layihə çərçivəsində təqdim edəcəksiniz? Çünki sözün əsl mənasında bir ölkə öz torpaqlarını işğalçılardan azad edirdi. Haqq ədaləti, haqq ədaləti bərpa edirdi. Mütləq. Haqq savaşı idi bu. Yeni ideyalar. Düz söz edir, haqq savaşı idi bu. Yəni, bu iş ki, oldu indi bu 44 gündə, elə bir ki, bir adamlara ki, zülm olmuşdu 30 il. Bəlkə də çox hətta neçə yerlər vardı. Və haqqlərin aldılar. Və o çox mühüm zaman. Tarixdə belə biz atlar ki, bir qrup, bir məmləkət öz haqqını gedib ala çox-çox az olubdu. Və ona görə mən çox qururlanırdım ki, burada iştirak edim, gördüm, bunları çəkə bildim. Amma indi bir il bütün mən burada Azərbaycanda olacağım bu ilidir. Bir il bütün. Və Ada Üniversiteti ilə bir layihəmiz vardı. Bəli, bəli. Ki, onların bütün öğrenciləri ilə, profesorları ilə və hətta rektorun özü ilə Hafiz Paşayev müəllim ki, özü çox belə ən gözəl universitet, deyirəm, dünyada ən gözəl universitetlərindən biri indi Ada olubdu mən görüşümünə. Onlarla böyük bir plan düzəldirik ki, həm kitab olacaq, həm sərgi olacaqdır dünyada və böyük bir neçə dənə web sayt düzəldirik ki, dünyaya bəlkə multilanguage, yəni neçə dil ilə bunların hamısını dünyaya çatdıra bilək biz və mən də Parisdə, Fransada neçə sərgi hazırlayıram bu məsələyə ki, o lap çətin olacaqdır. Yəni, multikultural bir ölkə multilang dil olaraq bütün dünyaya çatdırılacaq, bütün dillərdə çatdırılacaq bu həqiqətlərimiz. Və böyük məmnuniyyətlə bilirəm ki, siz incəsənətə çox bağlı insansınız və hətta o Xarabülbül Musiqi Festivalında ifa olunan Balaca Kənanın ifasında o Bayatı Şiraz hamını kövrəltmişdi, bu məqamları izlədi. Ona görə də biz düşündük ki, musiqiyə bu qədər dəyər verən insanı bir də musiqi ilə biz qarşılayaq. Musiqi ruhun da demək olar da qidasıdır, bəli, bəli. Və ona görə də hal-hazırda İstor Vest qrupu bizimlə bərabərdir ki, onların gözəl bir musiqisini təqdim etmək istəyirik. Buyurun. Thank you.
Teşekkürler, minnettarım. Hatırladıram ki, bak, İstor Vest grupunun bütün ifa ettiği bu qərb musiqilərinin hər birinin rəsmi lisenziyası var ki, bak, bu musiqiləri də bunlar rəsmi lisenziya olaraq burada təqdim edirlər. Təşəkkürlər dostlar, minnettarım. Teşekkür ederim sizə. Rəza müəllim, bir sual verəcəm. Bu sonuncu sualım olacaq sizə. Deməli, Şuşada arzuladığınız armudu istəkəndə çayı içdiniz mi? Necə içmədim, gördünüz də əvvəl. Bir dəfə adam deyirəm, 30 ilə bundan əvvəl bir çay içibdi. 2 dəqiqədən sonra mən gedirəm oradan, çıxıram Şuşadan. Bilmirəm, diri qalacağım, qalmayacağım. Orada çıxmaq çox təhlükəlidir. Cedir üzündən biz gələk, piyada düşəydi məşahit Daşaltıya kimi. Bir də o vaxtdan deyirəm, Allah, nə zaman olacaqdı ki, mən Şuşaya qeyirəm, tazə bir çay içəm. Onu da yenə naxt oldu. Ömür oldu, gəldim. Qismət oldu. Qismət oldu, qismət oldu, içdim tadı içdim. Biz sizə təşəkkür bildirik gəldiyiniz üçün. Çox sağ olun. Sağ olasın, sağ olun. Vaxt ayırdınız, gəldiniz. Hal-hazırda dəyərli dostlarımız Xar Bülbül Musiqi Festivalındakı bu gözəl musiqi nömrəsi ilə səhər çağını yekunlaşdırır və bu həftəlik verilişimizi yekunlaşdırırıq. Sağ olun, salamat qalın deyirik. Gələn həftə görüşmək ümidi ilə.